127 il sonra Ağdamın viran edilmiş torpaqlarına ayaq basan Azərbaycan əskəri məğrur duruşu ilə hər kəsi qürurlandırır. Bugün 27 il sonra ilk dəfə Ağdamın məscidində azan səsi eşidilib. Reuters agentliyinin jurnalisti bu anları lentə alıb. For the Azerbaijani side, this is a huge occasion. They're now going to rebuild, reconstruct the Ağdam Mosque, and you can see that this is going to be a ceremonious affair. Leyletul qadri hayrun min elfi şehr.